Yes, vi kan høre dig, Erik Jeff Bejles. Hvor er Erik Jeff Bejles? Laven. Laven, ha, parkasso. Mənə çox sual verdilər ki, sən Qarabağa niyə gəlmirsən? Mən də bir mənalı olaraq cavab verdim. Bizim Qarabağa gəlməyimizin, hərbi forma geyinməyimizin məqsədi döyüşmək deyil. Biz Ermənistan qadınları Ermənistanda kişisizlikdən əziyyət çəkirik. Ona görə canımızı Ermənistandan qutarıb Qarabağa gəldik ki, əsir falan düşərik və Azərbaycan kişiləri bizə qadın olduğumuzu hiss elətdirərlər. Əslində bizim Qarabağa gəlmə, hərbi forma geyinib gəlmə səbəbimiz budur. Yəni, başqaları, ay müharibə belə, ay döyüş belə, ay falan belə, elə Anna Kopyanın da məqsədi budur. O da bizə bu sirri açıb ki, illərlədi övladlarından sonra Paşinyan ona barmağını vurmur. Ən azından bir Azərbaycan əsgəri, giziri falan, yəni o heç yuxarı rütbəlilərdə gözü yoxdur. Elə əsgər gizir bircə dəfə ona toxunsaydı, o da qadın olmağın həzzini yaşayardı. İndi gəlmişik, biz də növbəmizi gözləyirik. Yəni, deyirik ki, biraz səngisin, gəlsinlər, öz torpaqlarını azad eləsinlər. Biz də torpaqların üstündə pay gələk Azərbaycan əsgərlərinə.